Dünya düşündüyümüz qədər böyük deyil. Məsələn, Jüpiter dünyadan 1300 dəfə böyüdür. Jüpiter bir qab olsa, içinə 1300 dünya yerləşə bilərdi. Jüpiterdə olan qasırğalar belə dünyadan böyüdür. Bu gördüyünüz dünyadır. Bu isə Jüpiterin qasırğası. Qasırğa düz 300 ildə davam edir və böyüklüyü dünyanın 2 qatıdır. Orada çaxan nəhəng şimşəklər təsəvvür edin. Amma Jüpiter də günəşin yanında çox balacadır. Çünki günəş Jüpiterdən 1000 dəfə böyüdür. Bu gördüyünüz balaca nöqtə dünyadır. Onun sağındakı isə Jüpiter. Bu isə günəşdir. Ay günəş sistemindəki bütün planetlərdən kiçikdir. Ayın yerində Mars olsa dünyadan belə görünər. Bu isə Merkurinin görünüşüdür. Venera isə biraz böyük olduğu üçün bu formada görünərdi. Jüpiter ən böyük planetdir və o ay qədər dünyaya yaxın olsa belə görünərdi. Bu da digər böyük planet olan Saturnun görüntüsüdür. Bunlar çox böyük planet olduğu üçün insanları biraz da qorxudardı. Bəs günəş dünyaya ay qədər yaxın olsa necə görünər? Belə görünər. Və çox güman ki, bu gördüyümüz son şey olar. Çünki saniyələr içində hamı külə çevirlər. Yaş dəsmalı əlində sıxsan, suyu əlbəttə ki, yerə dağılacaq. Bunun səbəbi yerin cazibə qanunudur. Bəs bunu kosmosda etsək nə olar? Bura beynəlxalq kosmik stansiyadır və burada bəzi təcrübələr edilir. Bunlardan biri də yaş dəsmalın sıxılmasıdır. Kosmosda cazibə qüvvəsi olmadığı üçün su yerə dağılmır, dəsmalın ətrafında toplaşıb qalır. Əlbəttə ki, bu təcrübə o qədər də elmi səciyyə daşımır. Sadəcə insanların marağını çəkmək üçün ediblər bunu, amma həqiqətən ortaya çox maraqlı görüntülər çıxıb. 4,5 milyard il əvvəl dünya ilə təxmini Mars boyda bir planetin toqquşması nəticəsində atmosferə çoxlu qaya parçaları sovrulur. Bu parçalar 29 milyon il ərzində yavaş-yavaş birləşib ayı formalaşdırır. Yəni 4,5 milyard il əvvəl ay yox idi. Kainat necə yarandı? Hər şeydən, atomdan belə kiçik bir nöqtənin partlaması nəticəsində kainat yarandı. Bəs bunu alimlər hardan bilir? 1920-ci illərdə Edwin Hubble teleskopla qalaktikalara baxan zaman bəzi qalaktikaların qırmızı rəngə çaldığını gördü. Biz bilirik ki, əgər bir işıq uzaqlaşırsa, deməli rəngi gedərək qırmızıya çalır. Bu o deməkdir ki, hər şey, bütün qalaktikalar bir-birindən get-gedə uzaqlaşır. Məsələn, ay əvvəllər dünyaya daha yaxın idi. Yəni, kainat durmadan genişləyir və bu genişləmə get-gedə daha da sürətlənir. Eynən bir partlayışda olduğu kimi. Gəlin bu prosesi tərsinə çevirək. Keçmişə qayıdaq. Bu zaman genişləmə yox, sıxılma olacaq. Hər şey bir-birinə yaxınlaşacaq. Ta ki, çox kiçik bir nöqtədə cəmlənənə kimi. Baxın, alimlər hər şeyin bu nöqtənin partlayıb genişləməsi nəticəsində yarandığını deyir. Yaxşı, bəs o nöqtəni ora kim qoydu? O nöqtəni kim partlatdı? O nöqtədən əvvəl nə var idi? Hər şeydən əvvəl nə var idi? Bütün bu suallar sanki insanı bir yaradıcının var olmasına daha çox inandırır. Ulduz sürüşməsi deyə bir şey yoxdur. Bu yalan məlumatdır. El arasında ulduz sürüşməsi adı verilən bu hadisə əslində ulduzun sürüşməsi deyil. Dünya atmosferinə girən meteoritlərin yanmasından başqa bir şey deyil. Kosmosda hansısa bir cismi itələsək və o müəyyən sürətlə hərəkət eləsə, onun sürəti dəyişməyəcək. Sabit sürətlə dayanmadan hərəkət eləyəcək. Çünki kosmosda sürtünmə və havanın müqavimət qüvvəsi yoxdur. Çünki kosmosda hava da yoxdur. Buna görə də çox sürətlə dünyaya yaxınlaşan meteoritlər, əlavə edim ki, meteorların ən yavaşı saniyədə 12 kilometr yol qət edir və bu inanılmaz sürətli cisim dünya atmosferinə daxil olduqda havanın müqaviməti və sürtünmə qüvvəsi ilə qarşılaşır. Kosmosda havasız mühitdə müqavimətlə üzləşmədən hərəkət edən meteoroid bir anda dünya atmosferində hava müqaviməti ilə üzləşir və çox böyük sürtünmə baş verir. Məlumdur ki, sürtünən cisimlər isinir və sürtünmə nə qədər çox olsa, o qədər yüksək istilik ortaya çıxır. Qədim insanların ağacı ağaca sürtərək od əldə etməsi buna misal ola bilər. Hava ilə sürtünən meteoroid də o qədər isinir ki, qızarır və göydə ulduz görüntüsü yaranır. Bu cisim o qədər çox isinir ki, dünya ilə toqquşmadan atmosferdə əriyib buxarlaşır. Və biz sanırıq ki, sürüşən ulduzdur və o ulduz artıq sönüb yox oldu. Onu da əlavə edim ki, ulduz sürüşməsi o qədər də nadir hadisə deyil. Dünyada bir saatda 6 ulduz sürüşməsi olur. Əgər siz nə vaxtsa ulduz sürüşməsi görsəniz, dilək filan tutmayın. Çünki gecə olmayacaq.
Şüşe yağan planet. Gördüğünüz bu planetin adı HD 189733 B planetidir. Bu planete yağış yerine şüşe yağır. Bunun səbəbi planetin ulduzuna çox yaxın olmasıdır. Planetin istiliyi gündüzlər 3300 dərəcəyə qədər yüksəlir və o qədər isinir ki, yerdəki qumun belə əriyib buxarlaşmasına səbəb olur. Əvvəlki videolarımızdan da xatırladığımız kimi, qum əridiyi zaman şüşəyə çevrilir. Planetdə gecə olduğu zaman isə hava nisbətən soyuyur və inanılmaz göy gurultuları ilə birlikdə şüşə yağmağa başlayır. Bir anlıq özünüzü iti uclu, kəskin şüşələrin yağdığı bu planetdə təsəvvür edin.